Mədəniyyət tariximizin beşiği olan Şuşa torpağının bizə bəxş etdiyi görkəmli şəxsiyyətlərdən biridir Əşrəf Abbasov. Onun Azərbaycan incəsənətinin inkişafı ilə bağlı gördüyü işlər bizə bunu deməyə əsas verir. Hələ musiqi məktəbində oxuyarkən kiçik piyeslər yazan Əşrəf Abbasov, dahi bəstəkarımız Üzeyir bəyin diqqətini cəlb edir və onun təşəbbüsü ilə Bakıya gəlir. Üzeyir Hacıbəylinin xeyir duasını alan bəstəkar ustadın layiqli davamçısı olacağına söz verir və buna da nail olur. Əşrəf Abbasovun yaradıcılığında xüsusi yeri simfonik musiqi tutur. Bu sahəyə bəstəkar dönə-dönə müraciət edib. Onun simfonik orkestr üçün ilk əsəri tələbəykən yazdığı rəqs suitası olub. Fortepiano ilə orkestr üçün konsert, simfonik orkestr üçün konsertina, Şuşa və Gələcək Gün əsərlərinin müəllifi Əşrəf Abbasov həmçinin Səndən mənə yar olmaz, Dağlar qoynunda, Həyatım mənim, Həyatım mənim komediyalarına da coşğunluğu, lirizmi ilə seçilən musiqilər bəstələyib. Bəstəkarın yaradıcılığının zirvəsi sayılan Qaraca Qız baleti həm də uşaqlar üçün yazılmış ilk böyük səhnə əsəri kimi mədəniyyət tariximizə düşüb. Bəstəkarlıqla yanaşı elmi tədqiqatlarını və pedaqoji fəaliyyətini də ardıcıl davam etdirən Əşrəf Abbasov 1952-ci ildə Moskvada Üzeyir Hacıbəyli və onun Koroğlu operası mövzusunda dissertasiya müdafiə edərək alimlik dərəcəsinə layiq görülüb. O, Azərbaycan bəstəkarları arasında həm də ilk sənətşünaslıq namizədi olub. Musiqişünaslarımızın bir çox elmi əsərlərini redaktə edib. Elə bu xidmətlərinin nəticəsidir ki, ölümündən 32 il keçməsinə baxmayaraq, eyni hörmət, eyni sevgi ilə xatırlanır. Xanım Paşazadə, Xavər Zairova, Sevgəlizadə, Mədəniyyət Xəbərləri.